Milli Məclisin plenar iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi birinci oxunuşda qəbul olunub. Qanun layihəsini Parlamentin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva təqdim edib. Şuşa şəhərinin hüdudlarında Şuşa şəhər dövlət qoruğu yaradılır. Şuşa şəhəri dövlət qoruğunun xüsusi nümayəndəliyin nəzdində yaradılacaq publik hüquqi şəxs tərəfindən idarə edilməsi nəzərdə tutulur. İkinci maddədə Şuşa şəhəri dövlət qoruğuna bitişik ərazidə mühafizə zonasının müəyyənləşdiriləcəyi təsbit edilir. Üçüncü maddə Şuşa şəhərində dövlət siyasətinin əsas istiqamətlərini müəyyən edir. Dördüncü maddədə Şuşa şəhəri dövlət qoruğunda xüsusi tənzim etmənin tətbiqi məqsədi ilə hüquqi əsaslar müəyyən edilir. Növbəti 5-12-ci maddələrdə Şuşa şəhəri dövlət qoruğunda əsasən şəhərin tarixi mədəni irsinin qorunmasına yönəlmiş təməl prinsiplər təsbit olunur. Yəni, tarix və mədəniyyət abidələrinin qorunması, ətraf mühitin mühafizəsi, tikinti və memarlıq, şəhər salma fəaliyyəti, sahibkarlıq fəaliyyəti, turizm fəaliyyəti, habelə yerli, ölkə və beynəlxalq səviyyəli tədbirlərin keçirilməsi, reklam fəaliyyəti, nəqliyyatın təşkili, o cümlədən Şuşa şəhəri dövlət qoruğunun ərazisinə giriş-çıxışın tənzimlənməsi, mənzil fondunun idarə edilməsi. Layihənin 13-cü maddəsi Şuşa şəhəri dövlət qoruğunun ərazisində dövlət idarə etməsinin təşkili və Şuşa şəhər dövlət qoruğunun maliyyələşməsi məsələlərini tənzimləyir. Bu maddəyə əsasən Şuşa şəhəri dövlət qoruğunun maliyyələşdirilməsinə fiziki və hüquqi şəxslərdən dəstək məqsədi ilə xüsusi fondun yaradılması təsbit edilir. Əslində bu insanlarımızın, xalqımızın fikirləri, arzuları da bu istiqamətdə çox yüksək idi. Eyni zamanda Şuşa şəhəri dövlət qoruğunda hüquq mühafizə və məhkəmə orqanları istisna olmaqla digər orqanların öz xidmətlərini 3 inzibati binadan Asan, DOS və KOB evləri və yalnız elektron qaydada göstərəcəyi nəzərdə tutulur. 14-cü maddədə Şuşa şəhəri dövlət qoruğuna əlavə dəstək məqsədi ilə vergi və digər məcburi ödənişlərdən mümkün maliyyələşmə üçün zəmin yaradılır. Nəhayət, sonuncu 15-ci maddə bu qanunun pozulmasına görə məsuliyyət tədbirlərini nəzərdə tutur. Millət vəkili Azay Quliyev bildirib ki, bu qanunu qəbul etməklə biz sadəcə Qarabağın deyil, Şuşanın bütün Qafqazda önəmini göstərəcəyik. Bugün biz Şuşanı və bütün torpaqlarımızı erməni işğalçılarından və vandallarından təmizləyən Ali Başkomandanın daha bir tarixi qərarına şahidlik edərək Milli Məclisə təqdim etdiyi Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsini böyük fəxr və qürur hissi ilə müzakirə edirik. Cənab Prezident İlham Əliyevin Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan etməsindən və şəhidlərimizin əziz xatirəsinə həsr olunan Möhtəşəm Xarı Bülbül Musiqi Festivalının bərpasından sonra belə bir təşəbbüslə çıxış etməsini vətən müharibəsində qazandığımız möhtəşəm hərbi qələbənin mənəvi, siyasi, hüquqi və mədəni müstəvidə davamı hesab edirəm. Millət vəkilləri qanun layihəsi ətrafında fikirlərini bildiriblər.